Bu videoda ideal qazlar və onların necə xarakterizə edə biləcəyimiz barədə danışacağıq. Düşündüyünüz ilk sual ideal qazın nə olduğu ola bilər. Qaz dünyasına baş verənlərin çoxunu və ya ən azından mühüm hissəsini təsvir etmək üçün bizə kömək edən nəzəri məfhumdur. İdeal qazlarda biz fərdi hissəciklərin qarşılıqlı əlaqədə olmadığını təsəvvür etdik. Yəni hissəciklər qarşılıqlı əlaqədə olmur. Və biz bilirik ki, bu normalda doğru deyil. Hissəciklər bir-birinə yaxınlaşdıqca və ya yanından keçdikcə və ya toqquşduqda onlar arasında zəif molekullar arası qarşılıqlı təsir qüvvəsi olur. Amma bu videoda öyrənəcəklərimizin xətrinə onların qarşılıqlı təsirdə olmadığını fərz edəcəyik biz həmçinin hissəciklərin heç bir həcm tutmadığını fərz edirik. Heç bir həcm tutmur. İndi biz bunun tamamilə doğru olmadığını bilirik. Yəni indidə molekullar əlbəttə müəyyən həcm tutur. Amma bu məqbul fərziyədir. Çünki ümumi danışsaq, bu onların hərəkət etdiyi fəzanın ümumi həcminin sonsuz dərəcədə kiçik hissəsi ola bilər. Bunlar ideal qazlar haqqında danışdığımız iki fərziyədir. Buna görə biz ideal sözünü işlədirik. Gələcək videolarda biz qeyri-ideal davranış haqqında da danışacağıq. Amma bu bizə dünyanı anlamağa asanlaşdıran sadələşdirmələr etməyə icazə verir. İdeal qazları necə təsəvvür edə biləcəyimiz haqqında düşünək. Bir içində olduqları qutunun həcmi haqqında düşünə bilərik. Qutunun içinə tətbiq edəcəkləri təzyiqi xayal edə bilərik. Mən belə təsəvvür edirəm. Baxmayaraq ki, bu təzə qutunun daxilində bütün nöqtələrdə eyni olacaq. Biz temperatur aktı düşünə bilərik. Biz bunu mütləq şkalada etməliyik. Adətən biz temperaturu Kelvin ilə ölçürük və biz nə qədər qazımız olduğu haqqında düşünə bilərik. Bunu molların sayı ilə hesablaya bilərik və kiçik n dəyəri bunu bildirir. Gəlin indi bu dörd terminin bir-biri ilə əlaqəsinə baxaq. Sol tərəfə həcmi qoyaq. Həcm təzyiq ilə necə əlaqəldir? Xəyal edək, bizim bir şarımız var və bu şarın içində qaz var. Əgər mən qazı çölə çıxmağa qoymadan və ya temperaturu dəyişdirmədən onu kiçildərək həcmi azaltsam, belə ki, təyni və eni dəyişmirəm, Bəs bu zaman təzyiqilə nə baş verəcək? Bu qaz hər kvadrat santimetrə və ya hər kvadrat sahəyə daha çox qüvvə göstərəcək. Şarı sıxmaq getdikcə daha da çətinləşəcək. Belə ki, həcm azaldıqca təzyiq artacaq və əksinə. Əgər qutunun temperaturu və molların sayını dəyişmədən qutunu böyütsəm, bu təzyiq azalacaq. Bu göstərir ki, Həcm və təzyiq bir-biri ilə tərs mütənasibdir. Və biz deyə bilərik ki, həcm təzyiq ilə tərs mütənasibdir. Və ya deyə bilərik ki, təzyiq həcmlə tərs mütənasibdir. Bu sadəcə mütənasib deməkdir. O, bildirir ki, həcm bu halda hansısa sabit bölünsün təzyiqə bərabərdir. Bəs həcm temperaturla necə asılıdır? Əgər şam nümunəsi ilə başlasam, əgər mənə inanmırsınızsa bu nümunəni test edə bilərsiniz. Əgər şarı götürüb otaq temperaturunda şişirsək və onu soyuducuya qoysaq nə olduğunu görməlisiniz. O ciçiləcək və deyə bilərsiniz ki, niyə ciçildi. Xəyal edə bilərsiniz ki, şam içindəki zərrəciklər bir az daha az enerjilidir. Onların daha az fərdi kinetik enerjiləri var və onlar atmosfer təzyiqinə bərabər olmağa görə eyni təzyiqi tətbiq etmələri üçün həcm az olacaq. Və beləcə deyə bilərik ki, həcm temperaturla düz mütənasibdir. Həcm molların sayı ilə necə əlaqəli? Düşünün. Əgər şarın içini hava doldursaq, şarın içinə daha çox mol daxil olur. Təzyiq və temperatur sabit saxlasaq, Həcm böyüyəcək. Belə ki, həcm molların sayı ilə düzmütənasibdir. Əgər havanı çıxarsaq, həcmi azaltmış olacaq. Təzyiqi və temperaturu sabit saxlamaqla. Və biz bu üç bağlılıqdan istifadə edərək və bunlar belə bilinir. Birincisi Boyle qanunu adlanır, bu Charles qanunu, bu isə Avogadro qanunu. Biz bunların hamısını birləşdirə bilərik. Həcm mütənasibdir molların sayı vurulsun temperatur bölünsün təzyiq bölünsün təzyiq. Bunu deməyi başqa bir yolu isə həcm bərabərdir bir sabit, hansı ki, mütənasiblikdən gəlir, bərabərdir sabit. Bunu R adlandıraq. Vurulsun bunların hamısı. RNT bölünsün P. Bölünsün P. Bunun haqqında düşünməyin başqa yolu da biz hər tərəfi P-yə vura bilərik. Nə edəcəyik? PV = Bu sizin bəzilərinizə artıq tanışdır. Bərabərdir. Burda sıralamanı dəyişəcəm. N hansı kimolların sayıdır, vurulsun hansısa sabit, vurulsun T temperatur Kelvin-dədir. Və əlaqə belədir. PV = nRT. Kimyada ən lazım olan düsturlardan biri. Bu ideal qaz qanunudur. Gələcək videolarda bunu dəfələrlə tətbiq edərək nə qədər lazımını olduğunu görəcəksiniz. Bir sual verə bilərsiniz ki, bu sabit nədir axı? Bu ideal qaz sabitidir. Baxa bilərsiniz. Amma bu təzyiq və ya həcm və ya temperatur üçün hansı vahidlərdən istifadə etdiyinizdən asılıdır. Bunu gələcək videolarda görəcəksiniz.